Niyə biz Həzrəti Əlinin şiələriyik? Cavab budur ki, Qur'an-ı Kərimdə Allah Təbarəkə və Təala Bəqərə surəsində buyurur 2-ci ayədə: Bismillahirrahmanirrahim. Zəlikəl kitabu la raybə fih, hudən lil muttaqin. Bu kitabda heç bir şək və şübhə yoxdur. Bu kitab müttəqin insanlar üçün hidayətdir. Allahdan qorxan üçün hidayətdir. Təqva eləyənlər üçün hidayətdir. İkinci dəlil Əl-Müstədrək Ələs-Sahiheyn kitabı Hakim Nişaburi sünnilərin bir nömrəli alimləri Mustafa Əbdülqadir Əta bu kitabı təhqiq eləyibdir. Darül Kutubül İlmiyyədə çap olunubdur. 3-cü cüzündə 148-ci səhifəsində Kitab-ı Mərifəti Səhabə bölməsində 4668-ci hədisdə Allahın Rəsulu sallallahu əleyhi və alihi və səlləm belə buyurur: "Uhiyə iləyyə fi Aliyyin səlas." Mənə vəhy olundu. Baxın, diqqət eləyin kəlmələrə. Mənə vəhy olundu. Yəni Allah tərəfindən vəhy olundu. Həzrət Əli əleyhissalamın haqqında üç şey. Nədir o üç şey? Ənəhu səyyidül muslimin. Əli müsəlmanların ağasıdır, seyyididir. Və imamul muttəqin, və müttəqinlərin imamıdır. Baxın, Quran eynən Quran kimi. Necə Quran deyir, hidayət, hidayətdir ancaq müttəqinlər üçün, ancaq təqva eləyənlər üçün, onlar üçün iman və hidayətdir Qur'an-ı Kərim. Burada da Həzrət Peyğəmbərimiz buyurur ki, Əli müttəqinlərin imamıdır, onları hidayət eləyəndir. İmamül müttəqin. Əli dərdə dəvadır, Əli məhkəmin aldı. Həqiqətdə Əli mərvədəki zövq-u səfadır. Əli kanı kərəmdir.